Salam, hörmətli tamaşaçılar. İctimai televiziya xəbərlərin saat 15-i olan buraxılışı ilə efirdədir. Bugün biz 30 illik müstəqillik tariximizdə ilk dəfə olaraq müstəqilliyimizin bərpasının il dönümünü ərazi bütövlüyünü təmin etmiş qalib xalq kimi qarşılayırıq. Bunu Prezident İlham Əliyev müstəqilliyimizin 30 illiyi münasibəti ilə Azərbaycan xalqına müraciətində deyib. Dövlət başçısı daha hansı məqamlara toxunub bir qədər sonra biləcəksiniz. Əsas xəbər başlıqlarına qısaca nəzər salaq. Füzuli Memorial Kompleksinin və Füzuli şəhərinin təməli qoyuldu. Zəngilan, Qubadlı, Kəlbəcər və Laçının baş planları hazırlanır. Prezident İlham Əliyev. Xudafərin körpüsü və Xudafərin kəndinin işğaldan azad edilməsindən bir il ötür. Azərbaycanın müstəqilliyini bərpa etməsindən 30 il ötür. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Türkiyənin Əmək və Sosial Müdafiə Naziri Vedat Bilgini qəbul edib. Söhbət zamanı Azərbaycan-Türkiyə dostluq və qardaşlıq münasibətlərinin bütün istiqamətlərdə uğurla inkişaf etdiyi qeyd olunub. Görüşdə sosial çalışma sahəsində də yaxşı işbirliyinin mövcud olduğu vurğulanıb. Eyni zamanda əmək bazarının tənzimlənməsi, Türkiyədə çalışan Azərbaycan vətəndaşlarının, Azərbaycanda çalışan Türkiyə vətəndaşlarının sosial müdafiəsi məsələlərinin müzakirəsinin də önəmi qeyd olunub. Prezident İlham Əliyev Qətər dövlətinin baş nazirinin müavini, Xarici İşlər naziri, Qətər-Azərbaycan hökumətlərarası komissiyasının həmsədri Məhəmməd bin Əbdülrahman Altaninin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Görüşdə Azərbaycanla Qətər arasında əlaqələrin müxtəlif sahələrində inkişafından məmnunluq ifadə olunub. Bu səfərin ikitərəfli münasibətlərin və regional məsələlərin müzakirəsi üçün yaxşı imkanlar yaratdığı bildirilib. Azərbaycan müstəqilliyinin ilk illərində çoxsaylı təhlükələrlə üzləşib. Daxili çəkişmələr, dövlət idarəçiliyindəki özbaşınalıq və səriştəsizlik, ağır siyasi və iqtisadi böhran ölkəni vətəndaş müharibəsi astanasına gətirib. Məhz bu şəraitdə Azərbaycan torpaqları Ermənistan silahlı qüvvələri tərəfindən işğala məruz qalıb. Ulu öndər Heydər Əliyevin xalqın tələbi ilə hakimiyyətə qayıdışından sonra müstəqilliyin yenidən itirilməsi təhlükəsinin qarşısı alınıb. Bu fikirlər Prezident İlham Əliyev müstəqilliyin bərpasının 30-cu il dönümü münasibətilə Azərbaycan xalqına müraciətində deyilib. Dövlət başçısı bildirib ki, uzun illər ərzində Azərbaycanın daha da güclənməsi üçün görülən fasiləsiz işlərin məntiqi nəticəsi isə tarixi ədalətin bərqərar olması vətənimizin ərazi bütövlüyünün təmin edilməsi olub. Bugün biz 30 illik müstəqillik tariximizdə ilk dəfə olaraq müstəqilliyimizin bərpasının il dönümünü ərazi bütövlüyünü təmin etmiş qalib xalq kimi qarşılayırıq. Dövlət başçısı yaxın tariximizin bu əlamətdar hadisəsi münasibətilə bütün Azərbaycan xalqını bir daha ürəkdən təbrik edib. Birinci vitse-prezident Mehriban Əliyeva müstəqilliyin bərpası günü münasibətilə rəsmi Instagram səhifəsində paylaşım edib. Paylaşımda deyilir, bugün biz dövlətin suverenliyini, xalqımızın azadlığını, möhkəm iradəsini və həmrəyliyini təcəssüm etdirən müstəqilliyin bərpası gününü qeyd edirik. Bütün Azərbaycan xalqını bu bayram münasibətilə səmimi qəlbdən təbrik edir. Həmvətənlərimizin hər birinə möhkəm can sağlığı, sevgi, sevinç və xoşbəxtlik arzulayıram. Vətən uğrunda həlak olmuş bütün şəhidlərimizə uca Tanrıdan rəhmət diləyirəm. Qoy Azərbaycanın dövlət müstəqilliyi, ölkəmizdəki sülh və əminamanlıq əbədi olsun. Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva Füzuli rayonunda səfərdə olublar. Dövlət başçısı və Birinci xanım bir sıra sosial obyektlərin açılışında iştirak ediblər. Füzuli Ağdam avtomobil yolunun təməli qoyulub. Bildirilib ki, uzunluğu 64,8 km, eni 15 metr təşkil edəcək yol 4 hərəkət zolaqlı olacaq. Bərdə-Ağdam avtomobil yolunun davamı olan bu yolun inşası Bərdədən Füzuliyədək insanların rahat gediş-gəlişini təmin edəcək. Füzuli rayonunun Dövlətyarlı kəndində Ağıllı kəndin təməli qoyulub. Bildirilib ki, Ağıllı kənd layihəsinə əsasən 3, 4 və 5 otaqlı olmaqla ümumilikdə ilkin mərhələdə 450 evin inşası nəzərdə tutulub. Kənddə xarici investisiya əsasında alternativ enerji həlləri məqsədi ilə günəş paneli tarlası salınacaq. Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva Füzuli Beynəlxalq Havalimanında yaradılan şəraitlə də tanış olublar. Havalimanında istənilən tip hava gəmisini qəbul etməyə imkan verən, uzunluğu 3000 metr, eni 60 metr olan uçuş enmə zolağı istismara verilib. Burada saatda ən azı 200 sərnişinin buraxılışına imkan verən terminalın tikintisi başa çatdırılıb. Füzuli şəhərində rəqəmsal stansiya idarə etmə mərkəzinin təməli qoyulub.
Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva Füzulidə yaradılacaq Mərkəzi Şəhər Parkında ağac əkiblər. Bildirilib ki, burada şəhər sakinləri və qonaqlar üçün 21 hektarlıq böyük meşə park salınacaq. Füzuli şəhərində ilk çoxmənzilli yaşayış məhəlləsinin təməli qoyulub. Bildirilib ki, 17,8 hektar ərazini əhatə edəcək yaşayış məhəlləsi mərhələli şəkildə tikilib istifadəyə veriləcək. İlk mərhələdə 1, 2, 3 və 4 otaqlı mənzillərdən ibarət 65 mənzilli 4-5 mərtəbəli yaşayış binaları inşa ediləcək. Ümumilikdə məhəllədə 2860 nəfərin yaşaması nəzərdə tutulur. Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva Füzuli rayon ictimaiyyətinin nümayəndələrlə görüşüb. Memorial kompleksin və şəhərin bərpasının təməl daşını qoyublar. Prezident İlham Əliyev Füzuli Memorial Kompleksinin layihələndirilməsi və tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Bu məqsədlə Mədəniyyət Nazirliyinə ilkin olaraq 1 milyon 500 min manat ayrılıb. Bütün planlarımız maksimum qısa müddət ərzində öz əksini tapacaq. Qarabağ və Şərqi Zəngəzur nəinki Azərbaycanın, dünyanın ən gözəl yerlərindən birinə çevriləcək. Bunu Prezident İlham Əliyev Füzuli rayon ictimaiyyətinin nümayəndələri ilə görüşündə deyib. Dövlət başçısı əmin olduğunu bildirib ki, maksimum qısa müddət ərzində Füzuli şəhəri də, rayonun kəndləri də çiçəklənəcək. Bütün bu işləri biz görəcəyik və bildiyiniz kimi heç kimdən asılı olmayaraq öz vəsaitimiz hesabına heç kimə müraciət etmədən, heç bir kredit götürmədən biz bu işləri görəcəyik. Və bu işləri görmək üçün əlbəttə ki, biz uzun illər işləmişik. Uzun illər həm torpaqlarımızı azad etmək üçün ordumuzu gücləndirmişik, həm post-müxaribə dövründə quruculuq, bərpa işlərini görmək üçün şərait yaratmışıq, imkanlar yaratmışıq, texniki imkanlar, intellektual potensial, kadr potensialı və maliyyə resursları. Və bugün Azərbaycan iqtisadiyyatı pandemiya böhranından sonra dirçəlir. Artıq mənə verilən məlumata görə 9 ayın rəqəmləri müsbətdir. İqtisadiyyat təxminən 5% artıb, sənaye də artıb, qeyri-neft sənaye isə təxminən 20% artıb. Ancaq hər kəs bilməlidir ki, bütün bu bərpa işləri böyük vəsait tələb edir və yenə də deyirəm, Azərbaycan heç kimdən heç bir yardım, bir qəpik də yardım almayıb və almayacaq. Bugünə qədər almayıbsa, bundan sonra da almayacaq. Öz imkanlarımız çərçivəsində bunu edəcək. Və mən tam əminəm ki, bütün planlarımız maksimum qısa müddət ərzində həyatda öz əksini tapacaq. Və Qarabağ və Şərqi Zəngəzur nəinki Azərbaycanın, dünyanın ən gözəl yerlərindən birinə çevriləcəkdir. 2020-ci il sentyabrın 27-sində Ermənistan Silahlı Qüvvələrinin cəhbə boyu geniş miqyaslı təxribat törətməsinə cavab olaraq Azərbaycan ordusu sonradan dəmir yumruq adlandırılan əks hücum əməliyyatına başladı. 44 gün davam edən vətən müharibəsi Füzuli şəhərinin də 27 illik işğalına son qoyulması ilə nəticələndi. 44 günlük müharibənin elə ilk günlərindən düşmənin öyündüyü Ohanyan xətti yarıldı və müzəffər ordu Füzuli istiqamətində yaşayış məntəqələrini azad etməyə başladı. Füzuli şəhərinin mərkəzinə doğru ilərlədikcə ən gərgin döyüşlər Seyid Əhmədli Qorqan ərazisində oldu. Burada da ermənilərin yeraltı bunkerləri və digər müdafiə istehkamları qəhrəman əsgərlərimizin qarşısını ala bilmədi. Bunker bizim, yəni bizim sağ tərəfimiz olub. Bunker həqiqətən çox dar bunker olub. Biz baraca orada çətinlik çəkdik. Amma şükür olsun, şəhid versək də, yaralı versək də, iki versək də, amma bunkeri əldə eləməyə qadir olduq biz. Azərbaycan ordusunun əsas hədəflərindən biri Araz boyu irəlləyərək Azərbaycan-İran sərhədlərini bərpa etmək idi. Çox keçmədi, Hadrut da azad edildi. Bununla da Füzuliyə və sonradan Şuşaya bayraq sancmaq mümkün oldu. Füzulidə düşmənin əsas qüvvələri yerləşirdi. Həm canlı qüvvəsi, eyni zamanda hərbi texnikası. Füzulinin
işğaldan azad olunması eyni zamanda o deməkdir ki, düşmənin əsas canlı qüvvəsini və texnikasını məhv eləmək. Və Füzulidə düşmən məğlub olandan sonra demək olar ki, onun bütün ordusu darmadağın oldu və orduda fərarilərin sayı artdı. Demək olar ki, düşmənin döyüş əzmi qırıldı. Bəli, 10 mindən çox erməni fərarisinin əksəriyyəti sağ qalmaq üçün başqa yol qalmadığını anlayaraq bu istiqamətdən qaçdı. Hərbi qənimətlər parkını bəziyən texnika, boş qalan papaq və dəbriqələrin böyük hissəsi də buradan toplanıb. Düşmənin 5 il müddətində işğal etdiyi əraziləri Azərbaycan əskəri 44 gün ərzində azad edərək hərb tariximizə növbəti qəhrəmanlıq səhifəsini yazdı. Füzuli dairəsi adlanan bir yerdəyik və ötən il bu vaxtı gərgin döyüşlər gedirdi. Ermənistan digər ərazilərdə olduğu kimi burada da ciddi müqavimət göstərmək istəsə də nəticəsiz qaldı. Hal-hazırda isə Füzuli digər ərazilərimiz kimi, işğaldan azad edilmiş digər ərazilərimiz kimi böyük tikinti meydançasını xatırladır. Artıq yol infrastrukturu demək olar ki, qurulub başa çatmaq üzrədir. Digər sosial obyektlərin də inşasına başlanıb. Tezliklə bu dağıntılar arasından Qarabağın gözəl bir şəhərini görəcəyik. Şöhrət Eyvazov, Ramin Mehdi, İTV Xəbər, Füzuli. BMT Beynəlxalq Ədalət Məhkəməsində Azərbaycanın irqi ayrı-seçkiliyin bütün formalarının ləğv edilməsi haqqında Beynəlxalq Konvensiyanın pozulmasına görə Ermənistana qarşı qaldırdığı iddia üzrə dinləmələrə başlanılıb, dinləmələr 2 gün davam edəcək. Bizim isə xəbər buraxılışımız davam edir. Bu ilin birinci yarısında bank kartları ilə 15,9 milyard manatlıq ödəniş aparılıb. Bu da ötən ilin eyni dövrü ilə müqayisədə 22,3% çoxdur. 6 aylıq ödənişlərin 4,5 milyard manatlıq hissəsi nağdsız ödənişlərdir. Nağdsız ödənişlərin aparılması zamanı istehlakçılardan əlavə vergi məbləğlərinin tutulması ilə əlaqədar son vaxtlar sosial şəbəkələrdə və ictimai tərəzində yanlış fikirlər yaranmışdır. Belə ki, ödənişlər zamanı ƏDV məbləğinin tutulması yalnız qeyri-rezidentlərdən iş və xidmətlərin alınması zamanı banklar tərəfindən tutulur. Misal olaraq, hər hansı bir proqram təminatını əldə edərkən, bank kartı vasitəsilə ödənilmiş məbləğdən banklar tərəfindən 18% əlavə dəyər vergisi məbləği tutulur. Xarici qeyri-rezidentlərdən alınan mallara görə eyni zamanda aviabiletlərin və yaxud da otel xidmətlərinin dəyərinin ödənilməsi zamanı və xaricdə olarkən malların alınması zamanı ödənilən məbləğlərdən əlavə olaraq hər hansı vergi məbləği tutulmur. Gəncədə memarlıq üzrə elmlər doktoru professor Rayhə Əmənzadənin Gəncənin Memarlıq Salnaməsi adlı kitabının təqdimat mərasimi keçirilib. Kitab Gəncənin zəngin memarlıq ənənələrindən bəhs edir. Gəncənin bu gözəl meydanı, unikal meydanı mən deyərdim. Onun çünki şərqdə ümumiyyətlə belə meydanlar təkəm tükəmdir. Gəncədir 1606-cı ilin meydanı, sonra Qəzvin şəhəridir, paytaxt şəhəridir, Səfəvilərin paytaxt şəhəridir və İsfahan. Amma əzəli gözəl Təbrizin iri meydanı olubdur. Sizə çatdıracağımız əsas xəbərlər bunlar idi, hörmətli tamaşaçılar. İTV Xəbərin növbəti buraxılışı saat 18:00-da efirdə olacaq həmkarım Jalə Həsənlinin təqdimatında. Nəzərdən qaçırmayın.